İlk olarak hamınızı salamlayıram. Başta Sudağa müəllim olmağına təşkil edən hər kəsə təşəkkür edirəm. Gələn müəllim yoldaşlarımız da çox sağ olsun. Bildiğiniz kimi bu il Elm və Təhsil Nazirliyinin təşkil etdiyi 9-cu qrant müsabiqəsinin qaliblərindən biri də mən olmuşam. Və mən çox şadam ki, biz bu layihədə qalib gəldim mən və bizim bu 4 aylıq layihəmizlə inşallah məktəbimizin bir çox şagirdinə təbii ki, riyaziyyatı interaktiv öyrənmə, yəni riyaziyyat fənninin daha maraqlı eləmək üçün biz bu müsabiqəyə qoşulduq və inşallah ki, belə deyim, ilkin mərhələdə uğurlu olduq və şagirdlərə də bu fənni daha interaktiv formada necə keçilir və necə öyrənmək lazımdır, onu müəllimlərimiz və ekspertlərimiz sayəsində öyrədəcəyimizə ümid edirəm. Belə deyək, çox yormayacağım sizi və bizim bir neçə təqdimatımız var, ilkin açılış mərhələmizdir və bizim belə deyək, nə iş görəcəyik bu aylar ərzində, yəni 4 ay ərzində onu qısa olaraq sizə təqdim eləyəcəm. Siz də bizim təqdimatımızla tanış olarsınız inşallah. Demək, bizim riyaziyyatı interaktiv öyrənmə, biz bunu informatika ilə inteqrasiya eləmişik. Bildiyimiz kimi artıq süni intellekt əsridir və biz bəzi fənləri, demək olar bütün fənləri artıq süni intellektlə keçməliyik və uşaqları daha maraqlı etmək üçün düşündüm ki, təbii ki, bu yolda hansı işlər görmək olar və riyaziyyat və informatika fənlərin bir yerdə inteqrasiya edərək biz riyaziyyatı interaktiv necə öyrənmək olar, onu bu mövzu üzrə layihə yazdıq. Demək, ilkin olaraq tanış olaq layihəmizlə. Bizim bu layihəmiz 5-ci, 7-ci sinif şagirdlərini əhatə edəcək və burada əsas məsələmiz, yəni məqsədimiz odur ki, riyaziyyat fənninin daha maraqlı etmək və riyaziyyat fənnindən daha yaxşı nəticələrimizin göstərilməsidir ki, uşaqlar riyaziyyatı daha necə maraqlı öyrənə bilər. Və biz bunu PET platformasında eləyəcəyik. PET platformasında bir neçə fənlər ola bilər, yəni bioloji ola bilər, fizika ola bilər, riyaziyyat ola bilər, informatika ola bilər ki, biz bunu bu proqram vasitəsilə bəzi keçdiyimiz dərsləri praktiki olaraq göstəririk, daha interaktiv formada öyrənirlər. Belə ki, bizim ümumiyyətlə məqsədimiz burada dediyimiz kimi 5-ci, 7-ci sinifləri əhatə eləyəcək və 4 aylıq bir pilot layihədir və burada bizim əsas açılışdan sonra 48 saatlıq interaktiv dərs proqramımız hazırlanmalıdır. Daha sonra giriş və yekun qiymətləndirməni aparacağıq. Burada ən sonda şagirdlərin 4 ay boyunca necə öyrəniblər, o şagirdlərin rəyini alacağıq və nəticələrin daha sonra təhlilini aparacağıq. Burada başqa nə deyə bilərik? Ümumiyyətlə bizim 4 ay müddətində olan dərslərimiz həftədə 2 dəfə 90 dəqiqə olmaq şərti ilə icra ediləcək. İnşallah belə deyək, biz Nazirliyə məlumat vermişik. Əgər bizə kompüterlər bizə kifayət edərsə, kompüterlə edəcəyik. Təklif göndərmişik ki, bizə belə deyək, bir neçə planşet yollasınlar. Əgər bunu yollayarlarsa, biz onları planşetdə eləyəcəyik. Yollamasalar, təbii ki, informatika siniflərində, otaqlarında olacaq. Daha sonra bizim 16 həftə davam eləyəcək dediyimiz kimi və təbii ki, burada biz şagirdlərin seçilməsində məktəbimizin daha çox
riyaziyyat müəllimləri ilə köməkçi olmalıyıq. Çünki biz burada 20 şagird seçəcəyik 4 ay boyunca. Həmin o 20 şagirdi təlimlər keçilməlidir. Və burada biz ilkin olaraq giriş testi olmalıdır. Yəni bizim layihəyə hansı şagirdlər gəlmək istəyirsə imtahan verəcəklər və ən sonda seçilmiş şagirdlər sonda da imtahan verəcək və onların nəticələri bizim üçün çünki çox vacibdir və biz onu paylaşacağıq təbii ki, İctimaiyyətlə, Nazirliklə və həmçinin valideynlərlə. Ümumiyyətlə bizim 20 nəfər şagirdimiz seçiləndən sonra yəqin ki, ümid edirik ki, həmin bir seçilmiş valideynlər, şagirdlərin valideynləri ilə də görüşümüz olacaq və orada bütün məlumatları onlara təqdim eləyəcəyik. Daha sonra ən sonda biz bu hesabatları verərkən təbii ki, burada bütün hər bir şeyi gözləməliyik. Yəni bu 48 saatlıq təlimin nəticəsində tədris proqramı həmin müəllim, ekspert və bizə dəstək olacaq müəllimi seçdikdən sonra tədris planı hazırlanmalıdır. Ən sonda isə biz həmin dərs müddətində hər bir dərsin necə keçirilməyi və ən sonda bizim hesabatımız olacaq ki, biz də onu ictimaiyyətə təqdim eləməliyik. Daha sonra belə deyək, ən sonda biz bunu ümumi olaraq bir analiz eləyəcəyik ki, bizim bu 4 aylıq müddətində, yəni riyaziyyatı informatika inteqrasiya edərək burada biz süni intellektdən istifadə edərək bu proses 4 ay müddətində necə alındı və təbii ki, bu uğurlu olarsa növbəti illərdə də planlaşdırmışıq ki, bir də bu sahədə yenidən daha bir yeni layihələrlə inşallah çıxış edək və layihə təklif eləyək. Ümumiyyətlə, burada məqsədimiz nədir? Biz bu layihəni niyə yazdıq? Bildiyimiz kimi Azərbaycanda onsuz ki, riyaziyyat fənninə istər